xalq artisti Məleykə Əsədova Zaur Baxşəliyevin aparıcılıq etdiyi verilişdə maraqlı açıqlaması ilə diqqət çəkib. Son xəbər az bildirir ki, aktrisa ATV telekanalında Zaur Baxşəliyevin Bizim Nəsin layihəsinin qonağı olarkən verilişdə özü haqqında maraqlı məqama toxunub. Aktrisa yaşının və dərisinin gözəlliyinə görə ona verilən suallardan danışıb. Mənə deyirlər ki, süd vannasında çimmisən, mən də deyirəm ki, yox, kürün lıqqasında çimmişəm. Qeyd edək ki, aktrisa Neftçala rayonunda anadan olub, hazırda Məleykə Əsədovanın 53 yaşı var.